Salam kanalımızın değerli izleyicileri, bugün satışa çıkmış yeni bir mənzil haqqında sizlere tanış edeceğim. Tanış olmamdan əvvəl, xahiş olur kanalımıza abunə olun və videomuzu axıra qədər izləyin ki, dərhal yeni videolardan xəbərdar olasınız. İndi isə keçək mənzilimizin təqdimatına. Gördüyünüz gibi değerli izleyicilerimiz, bura bizim mənzilimizin giriş kapı hissəsi, əsas giriş kapı hissəsindən daxil olur və belə bir gözəl dəhliz hol bizi qarşılar. Gördüyünüz kimi dəhliz hol hissəmiz bizim istifol granit mərmərdən ibarətdir. Mənzilimiz qanunu 3 otaq, 9 mərtəbəli binanın 2-ci mərtəbəsində 85 kvadrat metrdən ibarət mənzilimiz var. Sizlere çəkib təqdim edirəm. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, bura bizim qonaq otağımızdır. Bura bizim yataq otağımızdır, bu ikinci yataq otağımız. Burada isə bizdə mətbəx otağıdır, əlavə otaqlar, sanitar qoşulu və sanuzelimiz ayrı-ayrılıqda yəni yerləşir. İndi isə mənzilimizin keçək birinci qonaq otağından. Bura isə bizim mənzilimizin qonaq otağıdır. Geniş ölçüyə malik qonaq otağımız var. Dəyərli izləyicilərimiz, burada gizli işığımız, pərdəmiz, əlavə olaraq istilik sistemi, radiatorun hamısı hazır vəziyyətdə gətirilmişdir. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi zövqə uyğun aboy kağızlarından istifadə olunub, təmir zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Polumuz burada bizim laminatdır. Evin bütün otaqların hər yeri istipoldan ibarətdir. Yəni, əlavə olaraq istipol tək giriş kol hissəsində deyil, bütün otaqların hamısının pol hissəsi, yəni istipoldan ibarətdir. Bura isə bizim mənzilimizin dəyərli izləyiciləri mətbəx otağıdır. Mətbəx otağımız gördüyünüz kimi mətbəx meybəli yığılıb hazır vəziyyətə gətirilmişdir. Yəni, təmir zamanı, təmirdən sonra heç kəs yaşamamışdır. Yəni, yaşayış olmayan bir mənzili sizlərə çəkib təqdim edirəm. Mənzilimiz Leningrad layihəsidir. Yəni, mətbəx, qonaq otağı, baxır həyətə. İki dənə otaq baxır, arxada bizdə otağa. Yəni, yol hissəyə baxır. Burası da gördüyünüz kimi dəyərli izləyicilərimiz. Bizim bura demək, eyvanımızdır. Mətbəxdən birbaşa eyvanımıza çıxış var. Bir də ki, qonaq otağından birbaşa eyvanımıza çıxışımız mövcuddur. Burada isə istilik sistemi həm yəni, hökumət verən istilik sistemidir, həm də kombi sistemi ilə təchiz olunmuşdur. Dəyərli izləyicilərimiz, xahiş olur kanalımıza abunə olun və bizə dəstək olun ki, dərhal yeni videolardan xəbərdar olasınız. Bura isə bizim hamam otağımızdır, dəyərli izləyicilərimiz. Gördüyünüz kimi, hamam otağımızda bütün hər bir şey yəni yerləşdirib hazır vəziyyətə gətirilmişdir. Burada da gördüyünüz kimi, moydadır, güzgüsüz su şırkası və əlavə olaraq yəni duşu yerləşdirilmişdir. Bura isə bizim sanuzelimizdir. Burada isə bizdə gördüyünüz kimi unitazımız yerləşdirilmişdir. Yəni, dəhliz hol hissəsindən birbaşa otaqların ayrı-ayrılıqda hər birisindən yəni, asanlıqla girişimiz mövcuddur. Bura isə bizim dəyərli izləyicilərimiz valideyn yataq otağıdır. Gördüyünüz kimi, valideyn yataq otağıda gördüyünüz kimi çox geniş ölçüyə malikdir. Hər bir otağın ayrı-ayrılıqda pərdəsi, gizli işığı, yəni zövqə uyğun yerləşdirilmiş, yəni hazır vəziyyətə gətirilmişdir. Alan şəxs yəni, cüz əşyalarını gətirib, rahatçılıqla mənzilə yerləşə bilərlər. Gördüyünüz kimi, sizə ətraflı çəkib təqdim edirəm. Mənzilimiz gördüyünüz kimi, dəyərli izləyicilərimiz, Leningrad layihəsidir. Əsas yoldan 50-60 metr kənardadır. Şuşa məktəbi deyilən yerə yaxın bir yerdədir. Yəni, 77-211 marşrutu, yəni şəhərin istənilən istiqamətinə gediş-gəlişimiz mövcuddur. Ətrafında, yəni infrastrukturu çox zəngin və məktəb, uşaq bağçası, hər bir şey evin yanına, yaxın bir ərazidə yerləşir. Yaxınlıqda mağazinlər, yəni mağazin, geyim mağazinləri, pal-paltar, produkt mağazinləri, Bravo Market, bizim market
Hamısı yani yaxınlıqda, yaxın ərazidə yerləşir. Bura isə bizim gördüyünüz kimi dəyərli izləyicilərimiz uşaq yataq otağımızdır. Burada da gördüyünüz kimi hər bir şey hazır vəziyyətə gətirilmişdir. Çılçırağı, yəni gizli işığı, pərdələri və gördüyünüz kimi hər bir otağın ayrı-ayrılıqda istilik sistemi yerləşdirib hazır vəziyyətə gətirilmişdir. Yəni dəyərli izləyicilərimiz kimə qanuni 3 otaq Leningrad layihəsi lazımdırsa, buyurun müraciət edə bilərlər. Əlavə suallarınız yaranarsa, ekranda gördüyünüz nömrələrin WhatsApp-ı, yəni günün 24 saat aktivdir. Yəni istənilən vaxtı real alıcılar buyurun müraciət edə bilərlər. Mənzilimiz 9 mərtəbəli binanın 2-ci mərtəbəsində 3 qanuni 3 otaq Leningrad layihəli mənzili sizlərə çəkib təqdim elədim. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər. Allah'ın xeyir versin, satanadır. Sağ olun.